əməkdar artist Şəfəqəliyevanın ardından bu dəfə digər bir əməkdar artist İravan Dövlət Azərbaycan Dram Teatrının baş rejisoru Sərvər Əliyev də koronavirusa yoluxub. Biqaz Xəzər TV-yə istinadən xəbər verir ki, əməkdar artistin insanlara maraqlı məsləhəti də olub. Daha bir aktyor koronavirusa yoluxub. Rəvan Dövlət Azərbaycan Dram Teatrının baş rejisoru, əməkdar artist Sərvər Əliyev xəstəxanaya yerləşdirilib. Hazırda vəziyyəti stabil olan rejissorun sözlərinə görə xəstəliyin ilkin əlamətlərini hiss etsə də, amma ilqbaşda həkimə müraciət etməyib. Lakin daha sonra vəziyyətin gərginləşdiyini görüb həkim çağırıb rejissorun sözlərinə görə aləczülərindən narahat olsa da amma onlardan alınan testin cavabı neqativ çıxıb Sərvər Əliyev koronavirusa dırnaq qarası baxanlara da səslenib qeyd edək ki bundan əvvəl əməkdar artist Şəfəq Əliyevanın koronavirus testinin Nəticəsi pozitiv çıxmışdı.